Ölkənin qərb bölgəsində biçinə hazır məhsulların vaxtında çatdırılması istiqamətində gücləndirilmiş iş rejimi tətbiq edilib. Ən iri aqrar rayonlardan olan Şəmkirdə Agralizing ASC-nin Şəmkir regional nümayəndəliyi tərəfindən işlər ciddi rejimdə həyata keçirilir. Əsas məqsəd məhsuldarlığın vaxtında çatdırılmasıdır ki, bu yöndə geniş miqyaslı tədbirlər görülür. Belə bir söz var ki, o məhsul ki sahədədir, o sənin deyil. O məhsul ki ambardadır, artıq o sənindir. Ancaq biz də bütün gücümüzü qoyuruq ki, məhsul biçək verək vətəndaşlara. Onlar itki, elə ciddi itki ilə rastlaşmasınlar. Amma mən hesab edirəm ki, çox da elə bir ciddi itki yoxdur. Qeyd edim ki, bu il Şəmkir rayonunda əsasən dənli bitkilər əkilib. Təxminən 17 min hektar ərazidə taxıl və arpa əkin olub. Çətinlik havaların qeyri-sabit keçməsi ilə bağlı yarandı ki, fermerlərin məhsullarının vaxtında biçilməsi də öz aktuallığını daha da artırdı. Texnikaların azlığı kimi mətbuatda dolaşan fikirlərə gəlincə bu cür yanaşma sadəcə absurddur və kənd təsərrüfatından anlayışsızlıqdan xəbər verir. Hər il yeni və müasir texnikalar alınır və havaların şıltaqlıq ucubatından yaranan çətinlikləri texnikaların azlığı ilə əlaqələndirmək məntiqsizlikdir. Son illərdə cənab prezidentin səyi nəticəsində, ta doğrusu çox böyük köməyi, qayğısı nəticəsində respublikada lazım qədər texnika gətirilmişdir. Yəni, taxıl yığan kombaynlardan söhbət gedir. Ancaq bu taxıl yığma kampaniyası elə bir kampaniyadır ki, eyni vaxtda hər bir adama bir kombayn vermək mümkün deyil. Ən yaxşı halda hər bir kəndə bir kombayn vermək mümkün olar. Belə. Ona görə də hətta belə yanaşma da yanlışdır ki, minlərlə kombaynı alıb saxlayasan ki, bir ay, iki ay müddətində bundan istifadə eləyəsən. Bu həm də İqtisadi cəhətdən, yəni belə sərfəli bir şey deyildir. Çünki bir il dayanıb həmin kombaynlar iki ay müddətində işləyirlər də əsasən. Ancaq buna baxmayaraq yenə də Respublika yeni müasir kombaynlar gətirilməkdədir və mən bildiyimə görə növbəti ildə də, yəni növbəti mövsüm üçün də həmin hazırlıqlar gedir və ən müasir texnikalar Respublika gətiriləcəkdir. Onu da bildirim ki, bu il sahələrdən bol məhsul gözlənilir. Şəmkir rayonu da daxil olmaqla ölkə üzrə hektara 30-40 sentner məhsul əldə olunmalıdır. İlham Məmmədov, Şəmkir.